Azərbaycan Dövlət Neft və Sənaye Universitetində 13-cü məzun kariyera sərgisi keçirilib. Sərginin açılış mərasimində çıxış edən universitetin rektoru Professor Mustafa Babanlı sərgi iştirakçılarını salamlayaraq universitetdə ənənəvi olaraq keçirilən məzun kariyera sərgisinin tələbə və məzunların işlə təmin olunmasında və təcrübə imkanlarının genişlənməsində mühüm rol oynadığını bildirib. O qeyd edib ki, belə sərgilər müəssisə və təşkilatlarla tələbə və məzunlarımız arasında əlaqələrin qurulmasından əlavə gənclərimizin daha çox hansı sahəyə maraq göstərməsinin müəyyən edilməsində, o cümlədən işlə təmin altında mühüm rol oynayır. Energetika Nazirinin müavini Kamal Abbasov, Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyli çıxış edərək, Azərbaycanda tələbə və məzunların öz seçimlərinə uyğun işlə təmin olunmasında belə sərgilərin mühüm rol oynadığını bildiriblər. Qeyd olunub ki, belə sərgilərin təşkili önəmlidir, tələbələr və universitetlərlə olan işbirliyi həm də əmək bazarına olan tələbləri müəyyən etmək üçün uyğun platformadır. Qeyd edək ki, sərgidə 90 dövlət qurumu və özəl şirkət iştirak edib. Ümumilikdə, universitetin tələbə və məzunlarına sərgidə 260-dan artıq vakant iş yeri və 280 təcrübə yeri təklif olunub. Sərgidə ümumilikdə tələbə və məzunlar tərəfindən 1400-dən artıq CV şirkət nümayəndələrinə təqdim olub. Xatırladaq ki, universitetdə ildə 2 dəfə olmaqla 2015-ci ildən başlayaraq məzun kariyera sərgisi keçirilir. İndiyədək bu sərgilərdə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin məzun və tələbələrinə 4516 vakant iş və təcrübə yeri təklif olunub. Zakir Rəmli, Çingiz Abdullayev, Səs TV.